sənəti vardı. Necə bir ifaçılığı vardı Vidadi Bərdəlinin o bayram vaxtlarında, Ramazan anlarında dünyasını dəyişmişləri xatırlamaq doğrudan da savabdır. Elə yerinə düşdü. Allah ruhu şad eləsin. İbrahim Tatlıses o səsin qarşısında aciz qalmışdı. Quruyub qalmışdı ki, ya bu nasıl səs demişdi? Ya bu səsi nə olardı ki, özümüz inkişaf elətdirərdik, dəstək olardı. İndi əlimizdə olanlar neçə olmasa qədrin bilək. Bir-birimizə saxta yanaşmayalım. Bir, sən olmayalım. Bu gözəl bayramdır.